realdasız. Bugün Milli Kitab Sərgisinin ikinci günüdür. Sərgidə insan axını müşahidə olunur. İnsanların sərgiyə böyük maraq göstərdiyini müşahidə edirik. Qeyd edim ki, sərgi 1-10 oktyabr tarixlərində keçiriləcək. Burada təqdim olunan kitablar 30%-70% aralığında indirimlə təklif olunur. Qeyd edim ki, Azərbaycan, Rus, İngiliz dilində olan müxtəlif kitabları bu sərgidə görmək mümkündür. Sərgidə eyni zamanda bir çox imkanlar yaradılıb. Belə ki, kitabsevərlər eyni zamanda yazarlarla görüşə bilirlər. Eyni zamanda media günləri keçirilir və müxtəlif qonaqlar burada sərgidə iştirak edir. Hazırda yuxarı hissədə poeziya dəqiqələrində oxucular şairlərin çıxışlarını dinləyirlər. Qeyd edim ki, sərgi oktyabrın 10-da yekunlaşacaq. Qeyd etdiyim kimi, sərgiyə böyük maraq var. Ümumiyyətlə, sərginin bugünkü proqramı ilə bağlı bizə ətraflı məlumatı naşir Şahbaz Xudoğlu bizə ətraflı məlumat verəcək. Xoş gəldin ki, Şahbaz mənim. Salam. Sərgiyə böyük maraq olduğunu müşahidə edirik. Nə deyə bilərsiniz bugünkü? Əslində baxsanız, biz bunu hesablamışdıq. Biz bilirdik ki, daha geniş məkanda biz sərgi təşkil edə bilərik. Və gördüyünüz kimi, hər kəs yerin darlığından şikayət edirlər, amma axım var. Çox zaman deyirlər ki, Azərbaycanda kitab oxunmur, amma bu təsəvvürləri gördüyünüz ki, bu sərgi yenə də dağıtdı. Yəni, Azərbaycanda kitab oxunur, sadəcə o kitab təqdim eləmək üçün şərait yaratmaq lazımdır. Bizim proqram çox zəngindir. Bugün də o proqramlar davam edir. Səhər-səhər biz kitabın hüquqi vəziyyətini müzakirə elədik. Bildiyiniz kimi, kitabın üzərində 18% vergi var və biz deyirik ki, ƏDV vergisi kitabın üzərindən götürülsün, kitab məhsullarının, ondan kağızın üzərindən götürülsün. Ona görə parlament üzvləri ilə biz vergi yükünü göstərən çox yaxşı bir çıxışlar oldu. Ondan sonra ümumiyyətlə tərcümə problemləri ilə bağlı bir panel oldu və orada da tərcüməçilərlə redaktorların bir yerdə kitabın, yəni tərcümələrində olan qüsurlar müzakirə olundu və eyni zamanda indi hal-hazırda Qəşəm Nəcəfzadə öz şeirlərini oxuyur. Axşam bizim uşaqlar üçün oxu olacaq, yəni ki, çox maraqlı bir təqdimat olacaq. Eyni zamanda Vidadi Həsənov öz kitabını imzalayacaq. Yəni, proqramı əsasən və bir də ki, çox yaxşı bir digər bir proqram var indi. O, Qərb üçün necə yazmalı? Writing for West. Yəni, bu da çox yaxşı panel olacaq. Yəni, demək istəyirəm ki, bu tədbirlər hamısı kitabla bağlıdır. Ümumiyyətlə, kitabın ərsəyə gəlməsində problemlər, kitabın satışında problemlər. Necə etmək ki, ümumiyyətlə, kitabı əl çatan etmək. Bildiyiniz kimi, burada haradasa 50 mindən yuxarı kitab vardır. Bugün dünənləri hesablamaya görə, ümumiyyətlə, haradasa 3 mindən yuxarı insan gəlmişdi. Bugün daha artıq insanlar gəlibdir. Çünki bugün həftə sonudur. Yəni ki, ailələr gəlirlər öz uşaqları ilə, ondan burada birbaşa ilə istədikləri, hər kəs öz zövqünə uyğun burada kitab tapa bilər. Həm dediyiniz kimi, həm rus dilində, həm Azərbaycan dilində, ingilis dilində və böyük endirimlərlə, məsələn, 70%-də endirimlə kitablar var, 30%-də var. Yəni, burada nədir? Yəni, həm kitab əldə edə bilərsiniz, həm kitabla bağlı olan insanları görə bilərsiniz. Bura sanki, bura gəlib gedən hamısı deyir ki, burada çox gözəl bir atmosfer vardır, çox gözəl bir əhval-ruhiyyə vardır. Yəni, o mənada mən fikirləşirəm ki, növbəti sərgimiz də olmalıdır. O sərgi daha fərqli yerdə, daha böyük bir salonlarda inanıram ki, təşkil olunacaq. Çox sağ olun, Şahbaz mənim. Təşəkkür edirik ətraflı məlumat üçün. Həqiqətən də bu sərgi, milli sərgi, həqiqətən də kitab sevərlər üçün əsl bir fürsətdir. Hər kəs bu fürsəti dəyərləndirməyə çalışır. Qeyd edim ki, sərgidə ikinci əl kitabların satışı da həyata keçirilir və gələcəkdə bu tip sərgilərin bölgələrimizdə də təşkil olunması nəzərdə tutulub. Hələlik isə bizim çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Realda qalın.